Sentyabrın 8-i akşam saatlerinden 9-u səhər saatlerine dek Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Qarakilsə rayonunun Nuravan, Basarkeçay rayonunun Subatan yaşayış məntiqləri və Görüs rayonu istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Əhmədli və Hacılar, Kəlbəcər rayonunun Zibel yaşayış məntiqləri istiqamətlərində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan ateşə tutub. Müdafiə Nazirliyindən verilən xəbərə görə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.